Türkiyə-Ermənistan sərhədindəki Əlican sərhəd buraxılış məntəqəsi istismara hazırdır. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Ermənistan tərəfi sərhədin 3-cü ölkənin vətəndaşları, bundan başqa diplomatik pasportu olan şəxsləri üçün açılması üzrə Türkiyədən pozitiv siqnallar gözləyir deyə məlumata vurğulanıb. Qeyd edək ki, bir müddət bundan əvvəl erməni kütləvi informasiya vasitələri Ermənistan hökumətinin Türkiyə ilə sərhəddəki Əlican sərhəd buraxılış məntəqəsinin özünə aid hissəsində gömrük məntəqəsi tikmək niyyətində olduğunu yazmışdı. Qərarın Ermənistan hökumətinin icrasının gündəliyinə daxil edilməsi də vurğulanmışdı.